Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Vasif Məhərrəmli toy məclisində kurios hadisə ilə qarşılaşıb. Big Az Ölkə Azı istinadən xəbər verir ki, o musiqi ifa edən zaman iki az yaşlı bir-biri ilə mübahisə edib. Bu zaman müğənni onları aralamaq istəyib. Amma uşaqlardan biri digərinin üzünə yumruq zərbəsi endirib. Vasif Məhərrəminin reaksiyası isə görüntüləri izləyənlərin üzündə təbəssüm yaradıb.